Vətən müharibəsi zamanı düşmənə qan udduran yırtıcı ləqəbli Əli Seyidovun bugün doğum günüdür. 22-ci yaşını cənnətdə qeyd edən şəhidimizin xatirəsi əbədiləşdirildi. 21 erməni postunu, eyni zamanda 7 erməni Əlbəyxa döyüşdə məhv edən igidimizin yaşadığı evin qarşısında adına bulağın açılışı oldu. Şəhidin xatirəsinə Ramana qəsəbəsində tikilən bulağın açılış mərasimində ailə üzvləri, qohumları, şəhid anaları, döyüş yoldaşları, qazilər, rəsmilər və din xadimləri iştirak etdilər. Qəhrəmanımızın və silahdaşlarının şərəfinə yazılan şeir də adına ucaldan bulağın qarşısında səsləndirildi. Çox keçdiniz həyatda çətin sınaqdan, görmədin bir sevgi qayğı atadan, yaşadın yetimlik həyatın əli. Mehriban qayğı keş hər an gülərüz, əməlin saf dəmi sözlərin də düz. Hörmətlə deyərdin danışanda söz, kimsənin qəlbinə dəymədin əli. Siz təyinatın kəşfiyyatçısı Şəhid Seyidov əli. 22 yaşında dedi, həm gedişimlə, həm gəlişimlə aləmə səs salacağım, elə də oldu. Yəni, hər addımında o hər şey artıq dedi, mənə deyiləcək bir söz qalmadı ki. Ancaq bütün analar kimi xatirələrinə yaşayırıq. Əlinin döyüş yoldaşı kimi əlinə fəxr edirəm. O 27 sentyabrda döyüş başlayan günlərdən özünü çox gözəl, fəal iştirak edirdi. 27 sentyabrda döyüş başlayandan Ağdamda bir neçə təxribatın, düşmən təxribatının qarşısını almaqda böyük rol olmuşdu. Dördü yaralandığı günü düşmən təxribatının nəticəsində yaralandı. Yəni yenə də yaralı vəziyyətdə gülər üzü yenə də üzündə idi. Həməşə deyirdi ki, yəni şəhidlik zirvəsini ucalmaq istəyirəm. Ucaldı da kişi kimi dedi, həməşə deyirdi ki, mən yəni, kişi kimi şəhid olacağım, elə də oldu. İndi isə Əli Seyidovun qısa, amma şərəfli ömür yoluna nəzər salaq. Əli 1999-cu ildə Bakı şəhərində doğulub. Hərbi xidmət yolu 2018-ci ilin yanvar ayından başlayıb. Yırtıcı ləqəbli gidimizin bircə arzusu vardı. Mübariz İbrahimovun şəhadətə ucaldığı yerdə şəhid olmaq. Şəhidliyi mərd və qeyrətli zirvə hesab edən Əli, arzusuna su qovuşan istiqamətinə gedən döyüşlərdə qovuşub. Oktyabr ayının 4-də vətən borcunu yerinə yetirərkən qəhrəmancasına şəhidlik zirvəsinə ucalıb. Əli Seyidov ölümündən sonra vətən uğrunda, su qovuşan azadlığı uğrunda, Ağdamın azad olunmasına görə cəsur döyüşçü və vətən müharibəsi iştirakçısı medalları ilə təltif olunub. Əli Seyidov oktyabr ayının 10-da Bakıda Bülbülə Şəhidlər Xiyabanında dəfn olunub. Mövludun mübarək şəhidim.